Gömrük orqanları infeksion virusların ölkəmizə keçməsinin qarşısını almaq məqsədi ilə bütün sərhəd keçid məntəqələrində ən müasir texniki vasitələrdən istifadə edir. Bugünə qədər ölkədə hər hansı keçid məntəqəsində virus halı qeydə alınmayıb. Bunu Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev bildirib. Ümumiyyətlə, regionda baş verə biləcək bütün riskləri nəzərə alaraq həm qonşularımızın sərhəd keçid məntəqələrində, həm də hava nəqliyyatında bu xüsusilə nəzarət olunmuş bir neçə postlarda bu yoxlanılır. Hərarəti uzaqdan ölçən xüsusi avadanlıqlar vasitəsilə və fiziki şəxslərin birbaşa kontakta keçmək vasitəsilə də onların hərarəti ölçülür, yoxlanılır və müvafiq həkim nəzarəti altında olmadan respublikaya girişi hər hansı bir vətəndaşı mümkün deyil. Çindən ixal olan ərzaq məhsulları tam kontrolumuz altında nəzarətə götürülür və respublikaya buraxılması demək olar ki, qadağandır. Qida Təhlükəsizliyi Agentliyinin verdiyi qərara görə bütün sərhəd keçid məntəqələrində Çin Xalq Respublikasından müvəqqəti olaraq gətirilməsi qadağan olunmuş ərzaq məhsulları dayandırılır.